Dini elə yaşayıb, elə yaşatmalısan ki, səni görən desin, əgər din budursa, dində olan dindar belədirsə, mən elə bu dini seçirəm, elə belə dindar olmaq istəyirəm. Amma dini elə bir şəkildə təqdim etmə ki, gəlmək istəyən desin, əgər din budursa, dində olan elə dindar belə olacaqsa, namaz qılıb elə yenə yalan danışacaqsansa, namaz qılıb yenə ona buna böhtan atacaqsansa, namaz qılıb yenə də qeybət eləyəcəksən, nə bilim və sair bu kimi şeyləri edəcəksənsə, kənardan baxıb görən deyəcək, əgər elə dindar, dində olan da bunları eləyirsə, mənə belə din lazımdır, mənə belə dindarlıq lazımdır. Yəni, gərək dini elə bir şəkildə təqdim edək ki, niyə deyirlər, o kəslə dost ol ki, onu görəndə Allah yadıma düşsün, Allahı sənə, axirəti xatırlatsın. Mühüm olan budur.